Ona bax ki müsəlman iman gətirən insan hardan gəlib hara getdiyini bildiyi zaman onda o insanın həyatı da mənalı olur. Hətta atdığı addımı belə nə üçün atdığını bilir. Bir müsəlman, bir hək ə, alim qeyri müsəlman bir həkimlə, professorla mübahisə edir. Və ona deyiləndə ki, sənin yaradılış qayəm var, hədəf var, hikmət var sənin yaradılışında, o deyir ki, yox. Ən yəni, insan elə-belə yaradılıb. Deyir ki, yaxşı, sən özün həkimsən. Bu bədəndə orqanlar var. Ürək, diciyərdir, böyrək, dalax. Yəni bunların hikməti varmı? Bunların vəzifəsi varmı? O həkim deyir ki, bəli. Onların vəzifəsi var, hikməti var. Onların vəzifəsini, hikmətini bilməyən bir insan həkim ola bilməz. Hətta hər bir həkim onların vəzifəsini bilməlidir. Deyir, yaxşı Onda o orqanları əhatə edən bədənin hikməti nədir? Deyir ki, o bədənin hikməti yoxdur. Yenə başı düşmür. Yaxşı. Ayaqqabı geyinirsən. Bu geyindiyin ayaqqabın hikməti varmı? Deyir ki, var. Yəni ayaqqab geyilməkdən ötrüdür. Yəni boş yeri deyil. Yaxşı, bəs ayaqqabı geyinən insanın hikməti varmı? Deyir, insanın yoxdur. Deyir ki, onda sən ayaqqabıdan aşağı oldun ki, Ayaq qabından da aşağı oldun ki, ayaq qabının hikməti var, insanın yoxdur. Heç vaxt, yəni belə bir şey ola bilməz. Ona görə insan düşünməlidir ki, Allah təala insana ən birinci olaraq varlıq nemətini verdi. Varlıq nemətini verdi. Yəni var idi ki, 30, 40, 50, 60 il əvvəl sənin ə, adında bir kimsə yox idi. Allah təala sənə varlıq nemətini verdi. Və həmçinin bundan sonra e, sənə insanlıq nemətini verdi. Yəni səni Allah təala heyvan olaraq yaratmadı. Səni cansız əşya olaraq yaratmadı. Və bundan sonra Allah təalasına İslam nemətini verdi. İslam neməti. Ona görə insan bu nemətləri xatırlayaraq bu nemətləri dəyərləndirməlidir ki, Allah təala o neməti bərəkətli etsin.